Bu gün paytaxtın Nərimanov rayonunda 3 nəfərdən ibarət olan cinayətkar dəstə yaxalanmışdır. Onlar polis əməkdaşları tərəfindən cinayəti tam şəkildə etiraf etməkdən ötürü hadisə olan ünvana aparılmışdır. Danışın görə hadisə necə oldu? Rəis, ilk öncə ekran qarşısında olan tamaşaçılarımızı salamlayırıq. Nə gizləyirsən, verilişdir bura, istintak gedir, hadisəni danış. Əhsliyin suallı rəis, bunda var ya, kamera, video gördünsə belədir. Elə, bu belədir, əhsli et belədir. Hadisəni danışın. Yaxşı, düzün danışın rəis. Rəis, əslində bizim yəni, məqsədimiz bu evə adam öldürmək, yəni döyüldür. Adam öldürmək üçün girməmişdir. Nə üçün girmişdiniz? Öldürdük. Hadisə necə olub, onu danışın. Hadisə biz burdan qənaət bəxş eləmək istəyirdik. Nə ilə biz? Qənaət, pul. Küllü miqdarda pul götürmüşdük. Pul götürməyə girmişdiniz, ha? Bəy, bunlar ha, ha, 70 min manat. Haradan bilirdiniz bəs 70 min bu zərər çəkəndə var? Bu rəhmətli. Zərər çəkən də, zərər çəkmiş şəxs. Hə də rəhmətli, mən də onu deyirəm də. Öləni deyirsiniz? Hə də zərər çəkən odur da, indi ölüb, bəli. Bilmirəm nə çəkirdi rəis rəhmətli. Çox mədəni danışır, zərər çəkmiş. Haradan bilirdiniz 70 min manat pul var? Digicəgəm indi. Deməli bu rəhmətliyin biz bilirdik ki, bir dənə qara BGMB-si var. Nəyi var? BGMB. BGMB nədir? Reis, elə bir sovet istehsalı Piyovadır, maşın. Maşın da... Nə danışır bu? Amma bunda BGMB idi. BMW? Aa, mən nə deyirəm? Mən də BGMB deyirəm. BMW, aha BMW markalı maşını var idi. Onu sattı. Sattı, şoğarı. Ha, mən Firudin demişdi. 70 minə mı satıb? 70 minə. Amma bu şoğarı maşını almır görək. Bildim ki, bu qoyar bəyə yastığın altında zattı, ağrıza ləyə bağlı. Bəs evə necə oldu girdiniz? Necə girdiniz? Evə çox qəşəng girdiniz. Necə qəşəng girdiniz? Necə girdiniz? Onu denən prosesi danış. Hə, evə necə girdiniz? Danışaq da problem yox. Qapını açdım da. Gedək görsə də istəyirsiniz. Ha, gedək. Hə, danışın. Deməli, haradan girdiniz? Çıxdıq blokdan. Liftdən. Liftdən. Aha. Gördüyü qapı açıldı. Gəldi elə birbaşa girdi evin içinə. Gördüm bu ölən. Sündürdə söz ərəcək. Aha, söz ərəcək. Uzanıb orada divanda. Uzanıb. Bəli. Əynində nə var idi? Əynində lüt. Necə lüt? Ha, 70 yaşı var, lüt uzanıb divanda. Açıb qoyub ortaya, nə bilim, siqaretini, kül qabısını, deyim ki, çox... Pəncərəni. 16-cı mərtəbədə gələn gedən görür, ayıbdır. 16-cı mərtəbədə nə gəlib gedən olacaq ki? Necə yəni, ay reis, digirsən, mən gözümlə görmüşəm. Bir dənə taksi keçdi, özü içində kliyə. Bir dənə şaxta baba ceyranla oynadı, qıdıq qıdıq bu yana. Bir də görərəm ki, bir reisdirsə, inanmayacaqsan, mənim ölüb marsa. Yuri Gagarin, raket oynab, Aydındır. Mən başa düşdüm sən nə qəbul eləmsən. Firudin verir. Burada birbaşa oyanmasın deyə, aha, yenə qardaşım demiş ki, sizin dilinizdə desək zərər çəkmiş. Zərər çəkmiş, bəli. Yəni, ölə. O oyanmasın deyə mədəlli elədik ki, əyətlarımızı soyundu. Həm də qonaqdır, yad evdir, gəlmişik, girəmmaz. Hə, yavaş-yavaş getdik kuxuna tərəfə. Bu tərəfə, kuxunaya. Buna... Eləmir. Ha, hara gedir o? Kafiyə baxırım rəis. Ayıb da 10 milyon zaman səhər baxır. Düzünlüdür. Gəlin bura. Buradan getdik tuxuna tərəfə. Aha. Mən kafiyə baxırım. Gəl, tunavidən göstərin. Çəkir. Çəkirəm, keçin. Keçin. Aha, Kuniyə niyə girmişdiniz, onu danışın. Kuniyə əslində niyə girmişdik, rəis, mən deyim da. Öz aramızda qalsın da, bunu gedib bölmədə deyim da. Yaxşı, gücdəyə eləmə, danış, görə nə olur? Acıyır, öyrədir. Az idi. Aha. Əl-Əsət dedi ki, yolda, hələ gələndə. Aha. Dönərəm. Bunki də dönərdir. Mənki reis dönərdir. Bir iki dəfə yemişəm tantuni. Amma o dönər, mən canım toğdur. Açı, hadisəni danışın. Dedim, bana olsa gedirik 70 bin fın götürmək. Aha. Sağ olsun, Bahar. Sən Bahar. Adı bu. Mən ettim reis, onsuz da 70 bin götürürük. Nişəyini biz. Çıxanda dönərəm. Ha, çıxanda var. Nəsə, razılaşdı. Nəsə, qaydıram. Şeyə daha. Aha. Ərzə gər nədir? O söhbətin ortasında... O əl gərəzdir. Əl gərəz. Əl gərəz. Elə üçümüzdə ördək balası kimi belə arf-arf yağın belə. Gəldik kuma... Xalqəlikin qapısını... Xalqəlikin açdıq. Soyducunun qapısını açdıq. Ərəz ki, cinayətim sizə cinayət qoysun. Eşitmişdir. Soyducu yox. Biz soyducu əldə eləmiş. Ay qardaş, o soyducudur da, siz dediyiniz xalqəlik soyducudur. Soyducuya nədə eləmiş? Xoyobu deyir, xaladeyim. Ay qardaş, hadisəni danış. Ha, xaladeyim. Açdım belə xaladeyim. Açam görəm nə? Nə? Elariz Məmmədoğlu. Ha, kişnəmədi, hadisəni danış. Sizin taqdı bu, nə bu bambılıq eləsən burada? Üzüzdə Elariz Amerikədir. Nötən gəlib çıxıb. Ha, hadisəni danış. Ha, açdım gördüm.
Bunlar. Nədir o? Axotnik. Aha. Biz də axotnik yemirik. O həkim də deyir ki, bu biraz ziyanlı, bu kalpasa başqa şeydir. Hadisə necə olub, onu danışdırıb mənə burada izah eləmə onun ziyanlılığı, xeyirliyini. Ha, belə olub axı. Axotnik, burada 4-5 tane axotnik. Elə bunu belə böldüm ki, əl ölsən, verim yiyib. Aha. Dişlədim, sonra biraz barəm dişlədim, biraz da mən. Aha. İdik, doğardık. Yediz. Sonra nə oldu? Sonra daha yemiş yedik, daha yemiş yedik, düzünü deyib də, sən də qarar özü 3 gündür, yes, yedik, daha düzünü danış. Yedik, urmaz əmiz olamızdır. Yedik, dedik ki, bir nə sigaret. Sigaret çəkir. Nə gedər? Ha. Ölən, sün dildə zərər çəkmiş, sigaretiz adı atıb qoymaq orada ortada. Hmm, bizdə yox sigaret. Aha. Cümlet... Özümüzdə yox idi. Yox idi özümüzdə. Aha. Həmişə olardı bunda. Hı. Bunda. Hə, nəsə. Ay, qardaş. Ana bu köpoğlu, köpoğlu. Biz. Ha, ata söyüşcəyim, ata müqəddəs dərslə, doğla ətlə. Ha, nə edirsiniz siz? Üzür istəyir. Nə edirsiniz? Üzür istəyir, bəyət. Sivəyəti taxanmadı cibimdə. Aha. Bahəm demiş ki, onsuz da o ölən, orada yəni açıb qoyub ortaya da sivəyəti zadı. Hamı sorun. Gidik ki, o sivəyətindən çəkək. Elə beləcə xana deyim ki, öptüm. El arz edin sağa. Öptüyü belə, dedik gələk oraya. Üçümüz də getdiniz, yoxsa kimsə getdi bir nəfər? Xalab oldu da gəldi. Üçümüz yedik, hələ əsr kim var ki? Məsələrsən məndə, hə? Mələyi danış. Getdi yavaş-yavaş ölənin yanına. Gələk oraya. Aha, siz girdiniz bu otağa. Hə, rəhs, bu otağa girdi, aha. Rəhmətli uzanıb orada. Zərər çəkmiş. Hə, elə yaxınlaşanda gördüm bunun qanı qaraldı. Niyə? Qərələrdir, necə deyəm? Mənim yadıma düşdü ki, Saskə, orada yiyib Saskə, halaldır. Aa, mən ömrü boyu bir köpəoğlu haram tikəsi yeməmişəm. Mən halal olmayan Saskə deyəm. Hamımız, hamımız. Bildim, yaxşı, hadi sən danışın burada. Gəldi, gördü, rəhmətli uzanıb burada, bu bahən başı batmış. Götür axsaqını, oyaq ki, dayı sigaretindən olar. İcazəsiz olmaz axı, ayrəyiz. Ha, icazə alıb dayı. Halal adamlar, dayı oyaqdı. Beyni çönə. Durdu, nə durdu? Alı bəndə gəlir dalımızca televizorun burada. Tanımıraq. Söyə-söyə gəlir. Söyürə. Hamın söyürə. Piripeldən kənar. Piripel nədir? Piridel, da piridel. Hə, ondan kənar. Çərçivədən kənar, çərçivədən. Aaa! Çərçivə oradadır, çərçivə. Bu, buradadır. Ay qardaş, bildim mən, yəni sizi söyüb də, söyür söyür. Aha, bildim. Hə, deyim, mən dedim ki, bu bizi söyür. Dedi. Ha, dedim. Dedi. Bu, bu, bu. Əl ölsə. Belə edir, çünki eşitmədi. Aaa. Ha, elə mi? Anoş deyirsən, anoş deyirsən. Mən de deyim ki, sənə nələrdir. Yo, dedi, dedi. Düzünü danışdı. Dəqiqliklə düzgün şəkildə danışın. Söyüşü deməyək. Hələ, şimdi sizin də bizə azdan çoxdan hörmətiniz var. Söy, söy. Piripeldən sonra, oldu? Mən əsəbləşdim. Əsəbləşdin, nə edin? Ha, burada məndə veçli bıçaq. Bıçaq vardı səndə. Həmişə. Tək səndə idi bıçaq, yoxsa kimdə bıçaq vardı? Əslində öz aramızda qalsın, bunlarda evdə silah saxlayır. Ha, yaxşı gicləmə. Nöt, nə demə, mən sizə biraz hazır edirəm. Sən üstündə olan danış. Ha, bıçaq. Burada olan burada qalsın, rəis, xahiş edirəm. Bıçaq var idi. Bıçağı belə çıxartdım. Aha. Belə. Ağsaqqalını tutdum burasından. Boynundan, boyun hissəsindən. Boyun nahiyəsindən. Nahiyə, nahiyə, boyun nahiyəsindən. Boyun nahiyəsindən. Tutdum belə, dedim ağsaqqal bizi söylür, sənsən. Aha. Ağsaqqal dedi, sizi yox, səni. Məni niyə? Rəis, səni yox, hey, sən orada olmayıb sana, məni də alır, məni. Hə, dayda dedi ki, səni imin. Hə, məni, aha. Yenə söyledi ki, səni belə-belə, mən əsəbləşdim. Ay, nə olub, indi evdə girmişi, gələ söyləsən bizi. Sonra nə oldu? Dedim, dayı, sən öl, sən getdin. Elə bıçağı belə vurmaq istəyəndə, dayı bıçağı tutmayan belə diləyindən. Aha. Əsirəm bıçağ əlimdə. İstəyir ki, bıçağı alsın, soxsun bizə, üçümüzə də. Aha. Bahəm özü gördü da. Gördüm, rəhsə. Orada açıqdır, balkon qapısı. Oradakı balkon açıq idi. Ha, açıq. Bıçağı belə balkondan çölə turladım ki, bıçaq düşsün. Bıraqdı bizi, bıraq. Ha, bıraq. Külbaş. Ha, özünü saxlaya bilmədi, dayı. Aha. Bıçağın dalınca. Ayağı sürüşdü, provan 16-cı mərtəbədən aşağı. Yıxıldı. Yıxıldı, nədir? Baş oldu. Ha, ha, nə danışırsan? 16-da aşağı adam yıxıldı. Yenə bəla dedim ki, qorxmayacaq. Mən dünya görmüş adamam, 4 sinif tutamışam 1 məktəbdə. Dedim ki, ha, bilirəm. Yəni biz pişiyi atırdıq o vaxt balkondan aşağı 1-ci mərtəbədə. Pişik 4 ay bu sütçü. Ha, bu pişik zatdır, insandır bu. Hələ ona görə də ağzı üstə düzgün. Ha, təmiz, təsəvvür elə balkondan baxırıq deyək. Baş bir tərəfdə, ayaq bir sonra nə var idi? Qola, qola. Ha, qolanda gedir bir tərəfdə. Vay, vay, vay. Adamın üstü Allah var. Ürəyimiz açıqdır bizim. Amma biz gör neyin edir. Neyin edir? Mən çıxdım rəis balkona. Aha. Başladım o dayını qışqırmağa dalıyıca ki, qayıtsın. Qayıtmağa görə. Mən də buna dedim ki, dedim ay bahəm. Gedənlər zaten qayıtmır. Tika yelvitsə, timaya taritsə. Ha, nə ki işləyirsiniz bura? İşsin taqdı bura. TikTok çək, sən.
Üzülürsün. Danış Ardın, pulu neylediniz? Pulu götürdük şkaftan. Götürdünüz. 70 bin manat. 70 bin manat götürdünüz. 70 bin manat cak-cak şekilde götürdük. Çıxdı. Neylediniz? Pulu, reis, yine deyirəm, biz elə də pis insanlar da öyle. Biz çalalar işlə məşğul. Pulu verdik xeyriyə. Xeyriyə məqsədiylə pulu verdiniz. Ya, ya, mən elə bil ki, Bahəmin bibisi var, xeyriyə dedi. Çox halal adam, etibarlı adamdır. Bəli, dedik ki, bibi 70 bini saxla, biz türmədən nə vaxt çıxsaq, bəlkə hiç tutulmaq, gəlib götürək. Olar da, olar. Gözəl. İndi baxırsınız. Tutulmadığı nədir? Yox, indi baxın sizin planın ətrafınıza var. Bəlkə biz elə dediniz ki, gedir. Nə giş deyilirsən? Nə giş deyilirsən? Üzülürsün, bəli. Belə, yani o da qaldı orada, heç şey ona kömək edə bilmədik. Yaxşı, sizin bu işlər hansı məhkəmədə sübut kimi bunlar qeyd olunacaq? İndi bir də məhkəmədə danışmalıyıq bunu. Əlbəttə ki. Ala, yaxşı. Nə oldu bu? Nə iş deyirsiniz? Yadında saxla ki, biz bunu elə danışmalıyıq. Hara gedirsiniz? Gedək. Hara gedirsiniz? Bölmədə danışalım.